Bugün Moskvada Azərbaycan Prezidenti İlham Əliyev, Rusiya Prezidenti Vladimir Putin və Ermənistan Baş Naziri Nikol Paşinyan arasında danışıqlar prosesi baş tutacaq. Görüş Rusiya Prezidentinin təşəbbüsü ilə keçirilir. 2020-ci il noyabrın 10-da imzalanmış üçtərəfli bəyanatın icrası və regionda problemlərin həlli istiqamətində gələcəkdə atılacaq adımlar görüşdə müzakirə olunacaq. Buna görə Rusiyaya səfər edən Başnazir Nikol Paşinyanı erməni xalqı bu cür yola salıb. Həmin görüntüləri təqdim edirik. İşte bakacağız, yerine gelene boğustara sakin, daha sıkı anetim.